mənəm, mənəm Türk. Önümə gələn hürk. Danışam indilə, hər gün bir hilə. Bərkiyə qadağalarım, doğrana dilim eli ilə. Mənəm burada sahibi mülkətim, türkdü qanım Türk. Yer üzündə kul mənəm, düşmanım ağul mən. Nəsimi kemanından bıraxdığı o deyir mənəm, deyir mən. Qırmızı gözlərim çalxalayıb salaram, bura toz, toz duman mən. Vermərəm aman mən bir bax heybətə. Tanınaram qeyrətə. Bağlayam zalətə, babək kimi doğranam əyət işarətə. Düşəmə gəl zarətə, mübarizəm tək. Başıma yığınız da qanım əm. Əlimlə verəm vətənə paytanı, mən öncədən bir ki çoxunu bəliyərəm. Boyanam qana türkümü məliyərəm. Mayaq olcu qurtlar rəqs eləyir. Yer gəlir gəng eləyir. Əlim tüfəngimə, kim gəlir cəngimə. Pola daşım ov cənginə, hə, gölgəmə hürkür. Özüm qorxuya pürkür. Mənim elimdir türküm şükür. Şükür, bükür, bükür, yırtıcı ələmin vaxtıdır, artır qədəmin. Mədəminə səbəb olacam, ey mənə deyən pan. Mənim mehmetciklərim hər biri xan. Məni qan, məni qan, vətənin hər yarasına gecə tezi var, alınacaqdır intiqam. Fağır durmamışıq, vurulur plan. Ay, qıvrılan ilan, bil, qartalım baxır inan. Qan qoxusu gəlir güman ki, sığmır bıra qorxular. Bizdə bunlar çoxdular. Can dələnlər yurda, qan edənlər burda. Qüdrət artır nurdan, hörmət vardır qurda. Qüzeydə çaxan günəş, güneydə parlar. Türküdür elim mənim, ala boğazımı darlar. Yellənə durmadan ölüm minən tablar. Türkəm diyər diyər, rüşkırar bu darlar. Qaşan, qaşan, qaşan. Baş gözləyir mə. Mila. Ringa davet oldu. İsrafı olduğun için kalan otomobildir taze. Davet oldu ringa. Mila. Halal.